Salam əziz dostlar, hamınızı xoş gördük. Bu, sürətli kimya kursumuza daxil olan əlavə dərslərdən biridir. Bugün katalizatorlar və katalitik reaksiyalardan danışırıq. Sadəcə, niyə bu əlavə dərsdir? Çünki siz qəbul proqramına fikir versəniz, orada katalizatora çox cüzi bir yer verildiyini və demək olar ki, ona çox az sayda sual ayrıldığını görə bilərsiniz. Lakin düşündük ki, katalizatorlar maraqlıdır və vacibdir, ona görə də onun haqqında ayrı bir video ders hazırlamağa qərar verdik. İlk öncə gəlin mövzu üzrə alt başlıqlarımıza baxaq. Ekranda onları görürsüz. Əgər maraqlı olsa saxlayıb baxa bilərsiniz. Mən vaxt almamaq üçün irəliləyirəm. Katalizator nədir? Gəlin mövzuya keçmədən öncə sizə bir hekayə danışım. Təsəvvür edin ki, iki nəfər söhbət eləyir. Bir müddət keçir, bunların söhbəti biraz da qızışır və artıq söhbət mübahisəyə gedir. Mübahisə münaqişə mərhələsinə yaxınlaşanda bir nəfər kənardan gəlir və bunların söhbətinə qarışır. Yəni bunların söhbətinin münaqişə mərhələsinə keçməsinin qarşısını almağa çalışır. Bu bir nəfər yaxınlaşır bunlara və məsələni aydınlaşdırmağa çalışır ki, nə olub, nə baş verib və s. Digər yandan bir nəfər daha yaxınlaşır bu başda söhbət edən adamlara. O isə məsələni belə deyək də aydınlaşdırmaq əvəzinə lap da söhbəti necə deyirlər qızışdırmağa çalışır, müsahibəni, müzakirəni və münaqişəni belə deyək daha da şiddətləndirməyə çalışır. Bu gələn hər iki adamın da yanında özlərinin dostları var. Deməli, bizim mübahisəmizin iştirakçıları kimlərdir? Başda söhbətdə iştirak edən, yəni bir-birləri ilə əvvəl söhbət edən, sonra münaqişə edən iki nəfər, onları yaxşı mənada ayırmağa çalışan bir nəfər, onların münaqişəsini şiddətləndirməyə çalışan bir nəfər və həmin o münaqişəni ayırmağa və münaqişəni qızışdırmağa çalışan adamların dəstəkçiləri. Bir qrup o tərəfdə, bir qrup da bu tərəfdə. Belə bir vəziyyət bugün bizim danışacağımız mövzunun özəyini təşkil edir. Burada katalizator kimdir, inhibitor kimdir, promotor kimdir, katalitik zəhər kimdir, bunların hamısının cavabını bu mövzu bitəndən sonra özünüz aydınlaşdıracaqsınız. Sadəcə bunu beyninizdə saxlayın və biz başlayaq katalizatordan danışmağa. Katalizator nədir? Kimyada biz katalizatorlara belə tərif veririk. Kimyəvi reaksiyalarda iştirak edib, onun sürətini dəyişdirən, özü sərf olunmayan maddələrə katalizatorlar deyilir. Katalizator iştirakı ilə baş verən reaksiyalara katalitik reaksiyalar adını veririk, belə deyirik onlara. Katalizator nəyə lazımdır? Əslində, enerji baxımından katalizator reaksiyanın baş verməsi üçün çəkilən enerji xərcini azaltmağa imkan verir. Baxın, burada birinci şəkildə biz iki maşın təsvir eləmişik. Onlardan biri dağı keçmək üçün dağın üzərinə qalxıb dağı aşmağı planlaşdırır. İkinci isə dağın altındakı tuneli istifadə edir. Bu tuneldən istifadə edən maşının işi əslində katalitik reaksiyanın işinə bənzəyir. Dağın üzərindən aşmağa çalışan maşının işi isə katalizator olmadan aparılan reaksiyanın işinə bənzəyir. Təbii ki, reaksiya avtokatalitik deyilsə. Bunda nə olduğundan danışacaq. İndi bu birisi qrafik isə əslində bu dağ məsələsini biraz daha riyaziləşdirilmiş formada təsvir edir. Fikir verin bura. Burada mən artıq qələm götürməliyəm düşünürəm ki. Qələmi götürək. Burada reagentlər var. Əsas məqsədimiz bu reagentlərdən, bax bu gördüyünüz məhsulları almaqdır. İzləyə biləcəyiniz yollar, yol 1, yəni katalizator olmadan aparacağınız iş və yol 2, yəni katalizator iştirakı ilə görəcəyiniz iş. Fikir verin, katalizator yoxdursa, həmin bu adamın yükü daşımaq üçün çəkdiyi xərçdə çoxdur. Yəni, o yükü qaldırır təpənin başına, ondan sonra aşırdır o tərəfə. Və burada isə fikir verin, artıq katalizator var deyə digər haldakı kimi çox əziyyət tələb olunmur. Ümumi şəkildə katalizator neynir? Katalizator reaksiyanı aparmaq üçün daha az enerji sərf olunan və daha səmirəli bir yol tapır. Təkcə bu katalizatorun əsas işi deyil. Bilməlisiniz ki, katalizatorlar həm də selektivlik xüsusiyyətinə malikdirlər. Yəni, son məhsulu katalizator özü müəyyən edir və bunun haqqında da biz birazdan danışacaq. İndi gəlin homogen və heterogen katalizdən danışaq.
homogen kataliz ve heterogen kataliz niye maraqlıdır? Çünkü sənaye proseslerinin işleriyyatında heterogen kataliz tətbiq olunur ve siz de bilmelisiniz ki, niye heterogen kataliz ve onun üstünlüğü nədir? Tərifdə deyilir ki, reagent ve katalizator eyni agregat halında olursa, proses homogen kataliz. Fərqli agregat halında olursa, prosese heterogen kataliz deyilir. Baxın, əsas məsələ nədir? Reagent ve katalizatordur. Misallarımıza baxaq. Burada fikir verin, katalitik reaksiyaların iki fərqli tipi göstərilib. Baxın, burada birincisində homogen kataliz buradadır. Və burada nə var? Heterogen kataliz. Gəlin, indi fikir verək bura. Baxın, reagentlərimizə fikir verək. SO2 nə halındadır? Qaz halında. Oksigen nə halındadır? O da qaz halında. Bəs bu iki maddənin reaksiyasını təşkil edən NO nə haldadır? O da qaz halında. Fikir verdiniz mi? Tərifə əsasən də fikir verin, reagent və katalizator eyni agregat halında olarsa. Deməli, reagentlə katalizatorun agregat halı qaz olduğu üçün ikisinin də bu reaksiya oldu homogen kataliz. Eyni şəkildə burada hidrogen peroksid məhlul halında götürülmüşdü və onu parçalamaq üçün istifadə etdiyimiz kalium xromat da istifadə olundu nə halda? Məhlul halında və ona görə də orada kataliz yenə də homogen katalizdir. Heterogen katalizdə isə fərqlidir. Baxın, deyir ki, yuxarıda tərifdə fərqli agregat halında olarsa, bu hissəyə fikir verək, fərqli agregat halında olmaq nə deməkdir? Baxın, bu hidrogen peroksid məhluludur. Bu dəfə onu parçalamaq üçün istifadə edirlər mangan 4 oksiddən bərk halda. Baxın, reagent özü məhlul halındadır, yəni maya halında, belə deyək. Onu parçalamaq üçün istifadə etdiyim katalizator bərk haldadır. Yəni, agregat halı fərqli olduğu üçün bu kataliz adlanır heterogen kataliz. Bu qeyd çox vacibdir. Deyir, əksər sənaye proseslərində heterogen kataliz tətbiq olunur. Niyə? Çünki heterogen katalizin bir çox üstünlükləri var. Üstünlükləri nədir? Əvvəla siz qayıdaq bura bir birlikdə nəzər yetirək. Baxın, təsəvvür edin ki, biz bu reaksiyanı en oynan kataliz eləmişik, eləmi? Reaksiya bitib, qabın içərisində SO3 var, yəni son məhsulum. Bir qədər reaksiyaya girməmiş oksigen və SO2 var. Əgər tam reaksiya varsa, təbii ki, olmayacaq. Bir də nə var? NO var. Fikir verirsiniz. İndi siz bu NO-nu oradan çıxarıb təzdən katalizator kimi istifadə eləməlisiniz, eləmi? Onda deməli siz onu oradan ayırmaq üçün müəyyən qədər vaxt və enerji sərf eləyəcəksiniz. Sərfəlidirmi? Əlbəttə ki, sərfəli deyil. Amma əgər sizin katalizatorunuz bərk halda olsaydı, onu qaz fazadan və ya maya fazadan ayırmaq çox daha asan başa gələrdi. Ona görə də elə bu çətinliyin qarşısını almaq üçün əksər sənaye proseslərində istifadə olunur bərk katalizatorlardan. Əgər katalizator bərk halda deyilsə və ya toz halındadırsa, onları da hopdurucu üzərinə hopdururlar. Hopdurucu nədir? Bir daşıyıcı başa düşün. Onun üzərinə katalizatora hopdurub o şəkildə tətbiq eləyirlər. Bu həm də katalizatorun regenerasiyasını da asanlaşdırır. Regenerasiya nədir? Deyirik ki, katalizator iş zamanı lazımsız maddələrin təsirinə məruz qalır və öz aktivliyini itirir. Ki onlar katalitik zəhərlərdir. Biz bunun haqqında danışacaq birazdan. Və siz reaksiya bir müddət o reaksiyanı aparandan sonra sizə lazımdır ki, həmin katalizatoru götürəsiz və onu bərpa eləyəsiz. Yəni regenerasiya eləyəsiz. Və bunun üçün maya katalizator və ya qaz halında olan katalizator sərfəli deyil. Ən yaxşısı bərk halında olan katalizatordur. Çünki siz onu reaktordan, yəni reaktor nədir? Reaksiya gedən qabdır. Sənayədə onlara reaktor deyirlər. Reaktordan tez zamanda ayırıb regenerasiyasını aparıb, sonra onu təkrar yerinə rahatlıqla qaytara bilirsiniz. Vacib terminlər dedik. Hansı vacib terminlərlə danışmalıyıq, hansılarla tanış olmalıyıq? Öncə qeyd edeyim ki, bu tərəfdəki şəkilə fikir verməyin. O sadəcə boşluq olmasın deyə qoyulub ora. Çox çaşqınlıq yarada bilər. Sadəcə burada bir şeyə fikir verin ki, qatar reaksiyanı təmsil edir. Və bu qarşıda gördüyünüz gözəl oğlan, yəni skeletdir, heç də gözəl deyil. O gözəl oğlanı da təmsil edir katalizatorun cürbəcür növlərini. Düzdür, orada bu dəqiqə det katalist yazır, amma biz onu hər cür növə aid eləyəcəyik indi bu dəqiqə. Baxırıq bura, birinci bənddə yazılıb inhibitorlar. İnhibitor nədir? Ümumiyyətlə, inhibitorlar katalizatorlardır əslində. Amma o inhibitorların bizim bildiyimiz katalizatordan fərqi oldu ki, onlar reaksiyanın sürətini artırmır. Lab da reaksiyanın sürətini azaldır. Yəni, katalizatoru biz reaksiyaya tətbiq edirik ki, prosesin sürəti artsın. İnhibitor tətbiq etdiyiniz zaman isə prosesin sürəti azalır. Misal üçün, təsəvvür edək ki, bir belə deyək daha,
Nəsə bir metal məmulat var əlimizdə, o havada paslanacaq. Və ya hansısa bir su mühitində, ya haradasa paslanacaq. Onun mühitinə ya da özünün üzərinə inhibitor adlanan maddələr əgər siz çəksəniz və ya mühitə əlavə etsəniz, bu zaman o paslanma reaksiyasının sürətini azaldır və bu da sizə kömək eləyir. Məsələn, səhv etmirəmsə, maşınların mühərriklərinə tökülən həmin o su var, mühərrik suyu. Həmin mühərrik suyunun tərkibində inhibitorlar olmalıdır ki, yəni o mühərrik detalları paslanmasın. Təbii ki, mütəxəssis deyiləm o sahədə, amma düşünürəm ki, belə bir şey vacibdir. Və avtokatalitik reaksiyalar nədir? Bəzən elə ola bilir ki, reaksiya zamanı katalizator öz əmələ gəlir. Yəni, reagentlər reaksiyaya girirlər, reaksiya nəticəsində alınan maddələrdən biri katalizator rolunu oynayır və prosesi başlayır sürətləndirməyə. Yəni, proses başda yavaş başlayır, amma çox sürətlə davam edir və tez zamanda da yekunlaşır. Belə hal baş verirsə, bu reaksiyalar adlanır avtokatalitik reaksiyalar. Yəni, avto öz-özünə, bunu bilirsiniz, yəni avtokatalitik reaksiyalar adlandırılır. Katalizatoru reaksiyasının özündən alınan reaksiyalara avtokatalitik reaksiyalar deyilir. Bir de bizde promotorlar var. Promotorlar nədirlər? Promotorlar aslında katalizatora qahmar çıxan, yəni katalizatorun her zaman hörmətini gözləyən yaxşı olanlardır. Onlar katalizatora kömək edirlər. Yəni katalizatorun kimyəvi aktivliyini artıran maddələrə neler deyilir? Promotorlar deyilir. Özüm bir qədər burada yaxşı olanlara vurğu elədim ki, siz birinci slayt başlayanda danışdığım mövzuya bir də qayıdasız axırda ki, orada hər birinin rolunu özünüz müəyyənləşdirəsiniz. Yəni, qısası, promotorun işi nədir? Katalizatorun aktivliyini bərpa eləmək, onun iş qabiliyyətini yüksəltmək. Katalizatorun. Reaksiyaya dəxli yoxdur, bunu bilək. Bir də burada bizim katalitik zəhər var. Katalitik zəhər nədir? Katalitik zəhər elə maddələr deyirik ki, onlar katalizatoru zəhərləyir. Bayaq mən dedim ki, bizdə katalizatorları regenerasiya etmək lazımdır, yəni yeniləmək lazımdır. Bu niyə baş verməlidir? Buna niyə tələbat var? Çünki katalizator prosesdə zəhərlənir. Katalizatoru kim zəhərləyir? Katalitik zəhərlər. Onlar katalizatorun aktivliyini azaldırlar. Buna necə nail olurlar? Katalizatorun üzərindəki aktiv mərkəzlərə çökürlər. Orada, belə deyək də, stabil birləşmələr əmələ gətirirlər və aktiv mərkəzi pasivləşdirirlər. Artıq mərkəz öz işini yerinə yetirə bilmir. Bu mərkəzlər haqqında da slaydın növbəti hissələrində danışacaq sizlə. Bir də, əsas məsələ katalizatorun selektivliyidir. Əslində, yenə deyirəm, bizim katalizatordan təkcə gözlədiyimiz reaksiyamızı sürətləndirməsi deyil, həm də selektivlikdir. Selektivlik odur ki, katalizatorun seçici xüsusiyyəti var. Hansı məhsulu almaq üçün hansı katalizatoru tətbiq etmək lazımdır? Bax, bu sualı hər zaman bir kimyacı özünə verir. Yəni, hansı katalizator götürsəm, hansı məhsul ala bilərəm? Buna deyilir katalizatorun selektivliyi. Aydındır mı? Yəni seçiciliyi. Bu cür başa düşmək olar. Bu slaytda sizinlə birlikdə aralıq birləşmələr nəzəriyyəsi ilə danışırıq. Onunla tanış oluruq. Məhz aralıq birləşmələr nəzəriyyəsi nədir? Bu katalizatorun təsir mexanizmini izah edir. Düzdür, yəni katalizatorun iş prinsipini, mexanizmini izah edən bir çox nəzəriyyələr var. Lakin bunlardan ən aktual, yəni ən, belə deyək, məşhuru aralıq birləşmələr nəzəriyyəsidir. Aralıq birləşmələr nəzəriyyəsi nədir? Baxın, təsəvvür edin ki, bizim burada göy kürə və narıncı deyək, sarı deyək, nəsə bir kürəmiz var. Gəlin, mən bunları adlandırım. Buna biz deyək, nə kürəsi? A kürəsi. Buna da deyək, nə? B kürəsi. İndi fikir verin, burada yenə də A, B, A, B bilirsiniz bunu. Bu da olsun K. K nə olsun? Yəni katalizator. Aynan B bir-birləri ilə reaksiyaya girmirlər. Fikir verin, bax, A, B ilə reaksiyaya girmək istəmir. Yəni bir-birlərindən xoşları gəlmir. Amma katalizator onları bir-birinə yaxınlaşdırır, onlar arasında reaksiyanı təmin edir və özü görürsüz nə edir? Ayrılır, çıxır prosesdən. Fikrim çatır mı? Aralıq birləşmələr nəzəriyyəsinin mahiyyəti də məhz budur. Burada aralıq birləşmə sizcə nədir? Bax, bu işarələdiyim var. Bax, buna deyirlər aralıq birləşmə. Nəzəriyyə öz adını buradan götürür. Yəni, katalizator reagentlərin biri ilə, ki bizim şəkildə ikisi də verilib, indi yuxarıda biri veriləcək, biri ilə aralıq bir birləşmə əmələ gətirir. Buna aktiv kompleks də deyirlər. Aralıq aktiv kompleks. Həmin aktiv kompleks davamsız olur, parçalanır və reagentlər başda lazım olan reaksiyanı verir, katalizator isə prosesdən ayrılır. Yəni, bu qədər sadə. İndi gəlin bu yuxarıda bunun tətbiqinə baxaq.
Aparmalı olduğumuz reaksiya budur. Fikir vereyim, bax. A üstəgələk B alınmalıdır AB. Bu reaksiyanı aparmalıyıq. Reaksiyanı aparmaq üçün tətbiq etdiyimiz katalizator bu K-dır. Katalizator əvvəl A ilə reaksiyaya girir, AK-nı əmələ gətirir. AK nədir? Aktivləşmiş kompleks, aralıq məhsul. Yəni aralıq aktiv kompleks budur. AK sonra B ilə reaksiyaya girir və AB-ni əmələ gətirir və K nə edir? Çıxır. Baxın, reaksiyanın başında daxil olan katalizator olduğu kimi də nə edir? Reaksiyadan çıxır. Bunu gördünüz mü? Məsələn, indi bunun misal üzərində tətbiqinə baxaq. Fikir verin, SO2, O2 ilə reaksiyaya girib SO3 verməlidir. Oksigen birinci yanolun özüyle reaksiyaya girir. Katalizatorla. Size neyi hatırladır? A üstəgəl K-nı hatırladır, deyil mi? Katalizatorla reagentlerden biri reaksiyaya girir. Bir aralıq birləşmə əmələ gəlir, NO2. Həmin aralıq birləşmə sonradan, bura fikir verin, SO2-nin özüyle reaksiyaya girir, SO3 əmələ gətirir və katalizator nə edir? Bərpa eləyir. Fikir verin, katalizator reaksiyaya necə girmişsə, eləcə də nə edir? Çıxdı. Bəs yaxşı, sual verə bilərsiniz ki, bu niyə bu qədər əhəmiyyətlidir? Yəni, niyə enerji cəhətdən bu əlverişli olur? Ona görə əlverişli olur ki, bu aşağıda qrafikdə verilib, bu tünd rənglə göstərilən xətt katalizatorsuz reaksiyanın enerji sərfiyyatıdır. Fikir verirsiniz mi? Enerji sərfiyyatı nədir? Yuxarıdır, böyükdür. Amma aşağıdakı bir de açıq rənglə verilmiş xətt isə katalizator iştirakında gedən reaksiyanın enerji sərfiyyatıdır. Yəni, katalizator iştirakında reaksiya apardığınız zaman siz enerjidən qənaət əldə edirsiniz və sərfiyyatınız azalır. Bu da təbii ki, sizin xərcinizin də azalmasına gətirib çıxarır. Yəni, katalizatorun işini görürsünüz mü? Yəni, həm enerji sərfiyyatınızı azaldır, həm reaksiyanızın sürətini artırır, həm də yeri gələndə siz selektivlik imkanı verir. Yəni, hansı məhsulun alınmasını katalizatorun kömək ilə siz özünüz təyin edə bilirsiniz. Burada bir de bizim aktivləşmə nəzəriyyəmiz var. Aktivləşmə nəzəriyyəsi nədir? Aktivləşmə nəzəriyyəsi odur ki, gəlin indi toquşmalara qayıdaq, keçən slaytda nəzərdən keçirdiyimizə. Dedik ki, qabda reaksiya baş verməsi üçün ilk şərt odur ki, reagentlər bir-birlərlə toquşsunlar. Bu birinci şərtdir. Amma hər toquşma da reaksiya vermir. Reaksiyanı ancaq o toquşmalar verir ki, toquşan hissəciklər yetərli enerjiyə sahibdirlər. Və bu enerjiyə deyirik aktivləşmə enerjisi. Əgər hissəciklərdə bu enerji varsa, onlar bir-birlərlə toquşduğu zaman reaksiya baş verir. Əgər bu enerji onlarda yoxdursa, onlar bir-birlərlə nə qədər toquşsalar da reaksiya ala bilmirik. Katalizator nə edir? Katalizator reagentlərdən biri ilə birləşib aktivləşmə enerjisi az olan bir kompleks əmələ gətirir. Yəni, bu kompleks reaksiyaya girməyə hazırdır. Təsəvvür edin ki, AB reagentləri bir-birlərlə toquşsaydılar, bunlar reaksiyaya girməsi üçün böyük enerji lazım idi. Amma A əvvəl K ilə birləşirsə, AK kompleksi B ilə toquşanda daha az enerji hesabına bu reaksiyaya gedə bilir. Yəni, məncə fikrim çatır. Baxın, bura fikir verək, bu birinci qrafikə. Baxın, bu katalizator iştirakı olmadan gedən reaksiyadır. Qırıq-qırıq. Fikir verirsiniz mi buna? Və bu. Enerji sərfiyyatının qiymətini görürsünüz. Yuxarıdadır. Bu aşağıdakı isə katalizator iştirakında gedən reaksiyadır. Bunun enerji sərfiyyatı yuxarıdakı enerji sərfiyyatından nədir? Daha azdır. Buna fikir verdik mi? Bu şəkildə bunu da çəkib birləşdirə bilərik. Biraz yuxarı oldu, nəysə. Bunu da bura birləşdiririk. Deməli, katalizator tətbiq etdiyiniz zaman siz aktivləşmə enerjisində bu qədər bir qazanc əldə edirsiniz. Baxın, bu fərqi kim yaradır? Katalizatorun özü. Katalizator olmasaydı, siz bura çəkməliydiniz 169 kilojoul enerji xərci. Amma katalizator iştirakında siz çəkirsiniz cəmi 59 kilojoul enerji. Görürsünüz nə qədər qazanc verir. Və bunun səbəbindəndir ki, reaksiyalar həm aşağı enerji hesabına gedir, həm də sürətlənirlər. Bir də burada fikir verin, burada enerji bariyerini bir başqa cür təsvir ediblər. Məqsəd eynidir. Fikir verin, reagentlər bir-birlərlə birbaşa reaksiyaya girsəydilər, bu üstdəki tünd xətti izləməliydik və burada enerji sərfiyyatımız böyükdür. Baxın, ən azından enerji xəttinə doğru baxanda görürsünüz ki, xeyli böyük bir enerjidir burada. Amma digər halda isə fikir verin,
deməli daha az enerji hesabına bu gedir. Burada bir balaca mənim düşüncəmə görə anlaşılmazlıq var bu qrafikdə. Niyə? Çünki bu qrafik daha doğrudur. Çünki ən azından katalizator tətbiq eləyəndə belə siz sistemə müəyyən qədər enerji verirsiniz. Burada isə elə göstərir ki, güya elə katalizator tətbiq elədin, hər şey hava su kimi olur gedir. Düzdür, belə reaksiyalar da var, amma adətən yenidə müəyyən qədər enerji verilir sistemə, çox cüzi də olsa. Sonra bu enerji səddi və aktiv kompleksi burada bir dəfə daha nəzərdən keçirilir. Mən digər yerlərini deməyəcəm. Sadəcə bu aktiv kompleksə toxunmaq istəyirəm. Buna fikir verirsinizmi? Aktiv kompleks, yəni aralıq aktiv kompleks. Aralıq aktiv kompleks fikir verin harda yerləşir? Pikin lap başında. Bir də burada bir şey fikir verməyinizi istəyirəm. Bu reaksiyadan enerji qazancı və enerji itkisi məsələsi. Siz müəyyənləşdirə bilərsinizmi ki, bu böyük qrafik və bu böyürdəki balaca qrafikdən hansı endotermik, hansı eksotermik reaksiya üçündür? Bir balaca düşünək bunu. Bir cavabı gəlmişsiniz yəqin ki. Burada deməli birinci gördüyünüz reaksiya eksotermik bir reaksiyadır. Yoxsa endotermikdir. Baxın, gəlin baxaq ikimiz bir yerdə. Baxın, burada görürsünüz ki, birinci başlanğıc qiymət buradadır. Son qiymət, enerjinin son qiyməti haradadır? Yuxarıdadır. Bu başlanğıc qiymətdən yuxarıdakı qiyməti almaq üçün yuxarı doğru bir hərəkət lazımdır, eləmi? Enerji nə etməlidir? Artmalıdır. Əgər bu maddənin sahib olduğu enerjini təmsil edirsə, maddə özü enerji qəbul etməlidir, eləmi? O enerji maddəyə kim verəcək? Siz. Yəni siz mühitdən maddəyə enerji verəcəksiniz. Və bu zaman sizin reaksiyanız mənfi Q ilə müşahidə olunacaq və siz enerji itirəcəksiniz. Çünki siz bu enerjini itirirsiniz ki, maddənin daxilindəki enerji, yəni entalpiya dəyişməsində biz artım müşahidə eləyək. İndi buraya fikir verin. Bu tərəfdə isə, baxın, başlanğıc halı buradadır, son halı buradadır. Başlanğıc halından son halına gəlmək üçün üzə aşağı bir yolu izləməlisiniz, eləmi? Üzə aşağı yolu izləyəndə maddə özü sizə daxilindəki enerjidən bir qismini verir. Əgər bu enerji sizə verilirsə, o zaman siz bunu nə ilə hesablayırsınız? Plus Q ilə. Və deməli, bu zaman bu reaksiya necə olur? Eksotermik olur. Qrafiklərlə işləyəndə başlanğıc və son hallara fikir verin. Əgər başlanğıc hal son haldan yuxarıdadırsa, bu reaksiya eksotermikdir. Başlanğıc hal son haldan daha aşağıdadırsa, bu reaksiya endotermikdir. Yəni, bu kəsri siz dolduracaqsınız. O kəsri siz hansı enerji hesabına doldursunuz? Mühitdən aldığınız enerji hesabına. Ona görə də reaksiyalarınız endotermik olur. Burada qrafikin üzərində başqa izahlar da var. Bunlara baxın. Yəni, mən öncə danışmışdım deyə artıq çox baxmıram ona. Gördüyünüz kimi videomuz bitdi. Qısa bir dərs oldu. Quizimiz olmalıdır. Aşağıda həmin quizi işləyirsiniz. Digərlərdəki bildiyiniz kimi. Diqqətinizə görə təşəkkür edirəm. Gələn videolarda görüşənə qədər sağ olun.